Şəkidə 18 oktyabr müstəqillik gününə əsr olunmuş MMA üzrə açıq Şəki birinciliyi keçirilib. 45 idmançı qələbə uğrunda mübarizə aparıb. Yarışda Şəki idmançıları ilə yanaşı Mingəçevir və Lənkəran idmançıları da iştirak edib. Yarış 1997-98, 2000-2002, 2003-2005, 2006-2008-ci il təvəllüdlü və 18 yaşdan yuxarı idmançılar arasında keçirilib. Biz hər il ildə 5-6 dəfə bu yarışı keçiririk. Ona görə ki, təbliğ eləyirik. Narkomaniya və alkoqolizmə qarşı mübarizə, sağlam həyat tərzi. Bütün gənclərə bu devizi altında yarışa dəvət edirik ki, idmançılar, gənclərimiz sağlam olsun. Komanda hesabında Şəkinin iki klubu birinci və ikinci yerləri bölüşdürüb. Mingəçevir idmançıları isə üçüncü yerə layiq görülüblər. Turnirin qalibi olan idmançılar Respublika birinciliyində iştirak etmə hüququ qazanıblar. Şəkdə keçirilən MMA qaydası döyüşü üzrə iki döyüş keçirdim. Döyüşlərimdə rəqiblərim çox güclü rəqiblər idi. Buna baxmayaraq, amma öz sözümü dedim və gələcəkdə çalışacağım Azərbaycanın bayraqlarını yüksəkləri qaldıracağım. Mən Mingəçevirdən gəlmişəm. İndi bu yarışda iştirak edəcəyəm və inanıram ki, qalib olacağım. Bir neçə yarışlarda da qaydalı söz, aşqara, xarakterlər yarışında da udmuşam və mən Azərbaycan bayrağını, himnini yüksəklərə qaldıracağım. Sonda yarışın qalibləri mükafatlandırılıb. Tural Məmmədov, Orxan Əmirzadə, Sərxan Məmmədyezadə, Kanal S xəbər.